Təbii ki, hər zaman belə bir işləri ABŞ Mərkəzi Bankının qərarlarına istərsə, digər Mərkəzi Bankın qərarlarına hər zaman onların ə, deyək ki, həyata keçirdiyi, xüsusən də belə bir fövqəladə vəziyyətdə həyata keçirdiyi faiz qərarlarına fərqli yanaşma olanlar kimlərsə deyir. Hələ tezdir, gözləmək lazımdır. Biz əvvəlki dövrdə bunu da görürdük ki, ə, yəni bir sıra açıqlamalar verilirdi ki, bir qədər gözləmək lazımdır. Bəlkə inflyasiya öz-özünə stabilləşsin. İndiki dövrdə isə əm fitma endərcədə eləcə ehtiyatlı sayıla biləcək ə, qaydada faiz artımları həyata keçirilir. Daha sərt, daha kəskin artımlar, dəyək ki, fərqli nəticələr verə bilər deyənlər də var, sizin dediyiniz kimi. Burada təbii ki, yəni bir hipotetik müşağirədir. Burada bir mütləq həqiqətə deyə bilmərik. Hesab elədik ki, ABŞ Mərkəzi Bankı bu kimi qərarlar ver verərkən çox dərin məlumatlara əsaslanır, ciddi data qiymətləndirilməsinə əsaslanır və bu təkcə bu məsələlər, demək olar ki, faiz artımı hətta keçirlər üçün təkcə qiymət artımı yox, eləcə də bunun işsizlik üzərindəki təsiri də nəzərə alınır. Çünki inflyasiya nə dərəcədə təhlükəli bir tendensiya olsa da, yüksək inflyasiya eləcə də İnflyasiyaya qarşı həyata keçirilən siyasətlər də o qədər asan siyasətlər deyil, çünki bunun bir yan təsiri var. İnflyasiya lehinə həyata keçirilən siyasətlər inflyasiyanı aşağı salmaq üçün özlüyündə istehsalı zəiflədir, işsizliyi artırır. Bu baxımdan, yəni sosial və siyasi olaraq da o qədər də populyar bir ə, siyasət deyil anti-inflasiya siyasəti. Buna görə də Fed ə, hər zaman bu kimi qərarlarını verərkən maksimum dərəcədə və digər mərkəzi banklarda ehtiyatlı olmağa çalışırlar ki, inflyasiyanı tənzimləməyə çalışarkən ə, ciddi bir sosial ə, narazılıq və ya iqtisadiyyat üzərində onsuz da bir resessiya gözlənntisi belə bir formalaşır qlobal iqtisadiyyatda. Kəskin faiz artımı bu prosesi, yəni resessiya, işsizliyin artırmasını daha da kəskinləşdirə bilər. Azərbaycanla bağlı onu qeyd eləyək ki, əlbəttə ki, ə, Azərbaycan manatının dəyərini dollara nisbətən Azərbaycan Mərkəzi Bankı sabit saxlamağa çalışır uzun müddətdir. Bunda da bir xeyli müddətdir uğurludur. Bu baxımdan bundan sonra da Azərbaycan Mərkəzi Bankı mövcud məzənnələri qorumaq istəyəcəksə ki mən düşünürəm ki hələ ki mövcud məzənnələri qorumaq istiqamətində fəaliyyət göstərəcək Azərbaycan Mərkəzi Bankı. Bu baxımdan Fed faizləri artırdıqca Azərbaycan Mərkəzi Bankı da faizləri artırmaq məcburiyyətində qalacaq ki o maliyyə pariteti qorunsun və indi müəyyənləşdirilən məzənnə də deyək ki Fed-in faiz artımına görə dəyişməsin və Mərkəzi Bank onu qoruyub saxlaya bilsin.